Nağıyev Ramiz, Turşulu, yəni Ərzurum qəsəbəsi, Turşulu küçəsi. Yəni biz burada yaşayırıq, qeyri-qanunu bizi buradan çıxartmaq istəyirlər. Əllərində heç bir, yəni necə deyərlər, çağırış vərəqəsi olmadan, ondan sonrasən, bizə bildiriş kağızı vermədən gəlib elə deyirlər ki, bu qiymətə çıxmalısınız. İki dəfə, üç dəfə mənə qiymət deyiblər, hər dəfə qiymətlər başqa-başqadır. İcran işçiləri də. Xətər rayonu, bəli, işçilər deyirlər, əməkdaşlar, bəli, hansı ki, burada komissiya təşkil olub 5-6 nəfərdən ibarət, hamısı belə deyirlər, gətirirlər, hər dəfə başqa-başqa qiymətlər deyirlər. Onu bildiriş də yoxdur, yox. Qiyməti mənbəyi bilmir, deyir ki, bu qiyməti verin, qiyməti verin, biz bilək ki, yəni bu qiymət var, bir belədir. 1000 manatdır, 500 manatdır, 300 manatdır, bunu biz bilək. Cəmaatın hamısına həmin qiymətdən, hamı yığışıb bura. Biz burada nə istəyirik? Bizim evimizi sökürsən, pulumuzu ver, çıxaq. Başqa əlavə heç nə istəmirik. Hamı istəyir ki, yaxşı, getsin özünə ev işi alsın. Bax, hamının öz yaşadığı evi onu qane edir. Mən hal-hazırda oğlanlarıma 4 otaqdan ibarət, 2 dənə üzr istəyirəm, oğlum var. Ev tikmişəm, gəlin gətirmişəm ora. İndi bax, vəziyyətlə əlaqədar olaraq bu belənsik, qar, yağış, soğuğun yolları gördünüz də nə gündədir? Onları da çəkərsiniz, göstərərsiniz. Elə olduğuna görə mən onları kirayə çıxartmışam. Gedib kirayə qalırlar. Uşaqları var. İndi gəlib onları yaşayış evi saymır. Deyirəm, ay kişi, mən burada toyuq saxlamıram, qoyun saxlamıram. Burada insan yaşayır. Bu nətər yaşayış sahəsi sayılmır. Nə qədər kompensasiya verirlər, təklif edirlər? Təklif evin içərisinə, yataq otağına 1000 manat. Kvadratı deyirəm də. Hər kvadratın yataq otağına verir 1000 manat. Qalan o köməkçilərə sanuzuldu, hamamdı, dəhlizdi. Bunlara verir 750 manat. Qaraja verir 300 manat. Həyətə verir 100 manat. Deyir ki, istəsəm 100 də verirəm, 300 də verirəm. Yəni mənim 50 manat. Mən 50 manat. Yəni həyətdə əlavə tikirlərə. Həyətdə əlavə tikirlərə verir 300 manat, 100 manat. Nə istəsən onu. Rəsmi bildiriş varmı? Bildirişsə də yoxdur, yox. Elə belə qeyri-qanunu da deyirlər ki, çıxmalısan və salam. Özlərini təqdim edirlər. Özlərini təqdim edirlər, tanıyırıq, hamısı ilə münasibətimiz var, salam mələkimiz var. Tanıyırıq, yəni bir-birimizdən elə düşmən deyirik ki, gedib gəlib icrada olmuşuq. Neçə illər yaşayırıq burada. Mülkiyyət kağızınız var. Var. Hə, icradan kağızımız var da, tikiliş. Sərəncamdan 6 sot torpaq almışam. Deyir o sahil mi? Sonra 99-cu ildə təhsilən Sərəncamdan çıxarış almışam kupçu üçün. Kupçam da oradadır. Nə kupçuya baxan var, nə devlət sənətinə baxan var, nə BTR-in verdiyi, bax, nə BTR-in verdiyi, bax, sənətlərə baxan var. Hamısını əllərlə təliyirlər, bu lazım deyil. Mənim tex pasportum var, bax. Tex pasportumda 99-cu ildə, bax, 6 sot torpağın üstündə 348 kvadrat tikilim var. Bunu da onlar şey kəsib 303 kvadrat eləyiblər, onu da 20 kvadratını eləyiblər əlavə. Əlavə nədir? Nə köməkçidir, nə də yaşayış sahəsi. Mənim bir belə sahəmə baxmayaraq ki, bu 20 il ərzində başqa tikilim var, heç onu saymırlar. Bir belə mənim tikilimə gətirib 245 min pul verirlər. Bu da məni qane eləmir. Ona görə ki, bir evin altında, bir damın altında olan kuxna, tualet, tamam, bunun hamısını köməkçi yazırlar. Köməkçi olar həyətdə, köməkçi olar qaraj, köməkçi olar həyətdəki kuxna, köməkçi olar toyuq damı. Mənim evimin altındakı sahə niyə 750 manatın hesablanmalıdır? Çox şikayətçiyik, narazıyıq, cəmaat bezi bu şey, yorulmuşuq. Hər yerə də şikayət eləmişik. Buna dövlətimiz bir dənə şey, sərəncam versin, bu cəmaatı bu əzabdan qutarsınlar, bu qədər. Hər yerə müraciət etmişsiniz problemi? Hər yerə, bax, bir gün 12 dənə instansiyaya cəmaat məktub yollayıb. Hələ ki, bir şikayətimiz yoxdur. Xanım Mehriban Əliyevə bir gün gediblər, görüşüblər. İndi görək nə olacaq cavabımız. Bundan sonra da baxaq da, şikayətimizə kim baxacaq, kim bizi yoluna qoyacaq. Mənim vəkil mövzuməm, vəkilim yoxdur. Çünki imkanım yoxdur vəkil tutmağa. Biz Xətai rayonunun Ərzurum qəsəbəsi sakinləriyik. Mən Nağıyev Sərdar Ağa Hüseynoğlu. 30 ildir mən burada yaşayıram. Bu cəmaatla el-obyal kimi, yəni bir kənd adamları kimiyik. Bu cəmaatın hamı xeyir, hamı bir-birinin xeyirkərində. Yəni biz mənəvi cəhətdən çox zərbələr aldıq buradan köçməklə. Bundan əlavə bu cəmaatı da plusə gəlib belə çox hökumətə qarşı cəmaatı elə bil qaldırırlar. Süni şəkildə prezidentin qərarlarının, fərmanlarının, tövsiyələrinin, xanımın nəvazişin bunlar ayaq altına atılır. Kobud bura çıxır, amma həqiqətən əgər mülkiyyət məcəlləsindən bunların anlayışı yoxdursa, icra hakimiyyət nümayəndələri hansı ki, bura seçilmiş, güya icra tərəfindən göndərilmiş adamlardır.
əllərində birinci sinifə gedən bir dəftər də gətmirlər ki, xalq maraqlansın, görürsün, hansı əsaslara görə, hansı layihəyə biz düşmüşük. Bu pilot layihədir, yoxsa dövlət tədbiridir, yoxsa bu torpaqların hökumət tərəfindən alınmasıdır, burada nə tikilir, nə qarır, yəni cəmaata bildiriş vermirlər. Bu bildirişin verməməyin səbəbi də ona görədir ki, bu cəmaat məhkəmələrə müraciət edə bilər. Məhkəmə instansiyalarında da, cəmaat gedəndə bizdə bildiriş olmur, onlardan da hüquq instans gəlir, deyir ki, bu adamı biz köçütmürük. Məsələn, bir Simbeta xanım var, evin ətrafını qazırlar, qazın bağlayırlar, suyun kəsirlər, işığın kəsirlər, kommunikasiya sistemini ləğv edirlər, yollarda beton dökürlər ki, bu qadın buradan çıxsın. Bizim qəbirsanlıq deyilən bir yerimiz var aşağıda, o orada yaşayır o qadın, yazığımız gəlir. Qadınlar üstünə traktor sürürlər, dünən idi, səhvən, dünəndən bəri bir qadını burada ağlatdılar, mən, biz bilmirik, müsəlmanıq ya qeyri-müsəlmanıca müsəlmanıq faktiki, hamı da əlhəmdülillah, əşədən illallah deyir. Amma faktiki işlərimiz isə gavura yaraşmır. Mən qorxmuram heç kim, mən bir dənə Allahdan qorxuram. Burada hədələdilər döndürənlərin biri vardı burada icra hakim. Mənə dedi ki, sənin tədbiri görəcək. Mənim tədbirim nətər görə bilər? Allahdan başqa mənim tədbirimi görən bir Allah ola bilər. Başqasına heç kim eləyəməsə heç. Mülkiyyət kağızları yoxdur bu cəmaatın əksəriyyətində. Mülkiyyət kağızlarını elə icra hakimiyyəti özü təqdim eləməlidir. Nətər Rusiyada 94-cü ildən hamıya qapı-qapı gəzib, hamının evlərin dövlət tərəfindən qeydətə salıblar ki, hökumətə, dövlətə, hökumət üzr istəyirəm, hökumətə yox, dövlətə mədaxilinə gəlir gəlsin. Bizimkilər isə bunu cəmaatdan gizlədir, eləmirlər. Gedənə də başına 100 fırıldı açırlar. Amma bizim evlərimiz hamısı hökumət tərəfindən ayrılmış, torpaq sahələsində tikilmiş müasir evlərdir. Çəkin, baxın, görün burada gecə qondu varmı? Hamımıza hökumət planlı şəkildə qərarla torpaq sahəsi ayrılır və bu torpağı da cəmaat tikib. Öz və bu yollar da hamısı asfalt da cəmaat öz kimlərinin. Qazı da hamımız özümüz çəkmişik, suyu da özümüz çəkmişik. Bir dənə işığı Allahın adına işığı ancaq hökumət çəkib. Son zamanlar qazı da başladılar yenə çəkməyə, amma biz özümüz çəkmişik vaxtı. 20 ildir biz burada yaşayırıq. Başqa yerə də yaşamışıq, amma bura 20 il bundan qabaq başlanıb Asnavaniya qoyulub da bura. Ola bilər. Buyurun. Bu məsələdən şikayət. Bir dəqiqə burada qalıb 48 ailə. 48 ailə təpki göstərir. Getmir və bizə başlayırlar, kobud dərədə işıqlarımızı gününüz kəsirlər. Təzik də, bu bizim psixoloji təzik edirlər. Çəpər deyəndə ki, bu zaborları dünəndə göstərmişsiniz, bir şəkilimiz var, indi istəyirsiniz göstərə bilər, şəkillər var. Sonra bütün icra hakimiyyətində nə qədə içi var, əhmətli, bu Xətai rayonunda, bütün demək, bu mənzul, mənzil istismar şöbəsinin rəislərindir, mavinlərindir, qohumlarındır, əqrəb, dünən 24 nəfər adam getiriblər. Deyirəm, nə üçün bura gəlmişsiniz, deyir tədbirə, deyirəm, dövdət tədbirə, deyir ki, bura, siz söküntüyə gəlmişsiniz, özə ki, cəmaatın evin başına sökməyə. Siz, yəni, Allahla da, belə, hökumətlə də, qanunla düz iş görmürsünüz. Bizə də ki, bu cəmaata da dünən buradan gediblər, 3 gün vaxt qoyublar ki, 3 gün ərzində, 3 gündə bu xadına gün təşkil bitir. 3 gündən sonra gələcək başqa variantlarım. Başqa variantlar nədir? Biz konstitusiyonun hökumətdə yaşayırıq, bananlı respublikada yaşamırıq. Arxamızda prezident var, vitse prezident var. Mən bugünlə vitse prezidentin qəbulunda olmuşam, gözəl də qarşıladılar. Dedilər, o işlərə baxarıq inşallah. Allah ölçü götürülək ki, yəqin, da belə getməz. Yəni 100 manata ucqar rayonlarda, yəni o inək damı deyirlərdi, onu da vermirlər bir dəqiqə. Valla Qubada bir dəqiqə, yəni kvadratı bir dəqiqə bizim Bakı neyinədir. Yəni bütün rayonlarda Bakıdan deyərəm, baxadı ki, ucuz deyil. Bizə deyirlər ki, burada yaşamayın. Mən harada yaşamalıyam? Mən konstitusiyonlu hökumətim var. Konstitusiyonlu hökumətim də mənə deyir ki, harada istəyirsən, azad fikri bildir və azad yaşa. Mən niyə Balaxanaya getməliyəm? Mən deyirəm ki, 31 ildir ki, bu illərim tamam olur, bu cəmaatla mən ünsiyyətliyəm, yəni bu cəmaatın xeyrində, şərində, oğlu. Burada uşaqlar var ki, evlərində nəvələr var hamısı, biz onları görmüşük uşaqlığın. Biz mənəvi cəhətdən əziyyət çəkirik, plusda bunlar bizi belə eləyir. Dövlətimiz, hökumətimiz bizim qayğımıza qalsın, bizim arxamızda dursun. Prezidentlə xalqın arasında süni şəkildə yaranan bu maneələr xahiş edirəm götürülsün. Qayda qanuna riayət eləsinlər. Yəni ki, dövlətimizin, hökumətimizin konstitusiyada qanunları nətərdir, biz onu istəyirik. Ayrılan pul prezidentimiz tərəfindən deymişdi ki, cəmaatı incitməmək şərti ilə 1500-dən verilsin. Bizə 1500-dən vermirlər. 1000 təklif edirlər yataq otağına. Bir binanın altında olan dəhlizdir, koridordur, holdur, mətbəxtdir, hamısına deyirlər 750 manat. Qeyri tikinti sahələr həyətdə, o da evdir bizim üçün.
köməkçi. Ona da deyirlər 50 manatdan 300 manat. Bu harda yazılıb? Bizim bağışlama Nazirlər Kabinetinin qərarı ilə pul ayrılır da. Təsdiq olmuş şəkildə cəmaatı yığsınlar ax salına. Desinlər ki, qardaş, bu qiymətə dövlət sizə qiymət qoyub evuzə. Bu qiymətdən də biz sizə bildiriş verib köçürdürük. Demirlər axı, eləmirlər. Nə üçün söküntüdə əsaslandırılmalı? Söküntüdə burada şəhər tikiləcək. Bağışda evlər tikiləcək, biz də alqışlayırıq. Yəni, Bakı şəhərimiz gözəlləşir. Bu çox gözəldir. Ancaq indi bizə verilən kompensasiya ilə uyğun gəlmir axı. Kvadratı düzgün. Hə. Bir də ki, qardaş, normal prezidentimizin çıxışında qeyd edilir kimi, bizə normal pul versinlər ki, biz gedək başqa yerdə ev alıb yaşaya bilək. Bir neçə dəfə biz müraciət etmişik məktublarına, amma heç bir icra başçılarından, biz icra məmurlarından heç bir cavab ala bilməmişik. Onlar bizə deyirlər, verəcəyik. Prezidentin göstərişi ilə verilən məbləğdən ümumiyyətlə heç bir söhbət də gedə bilmir. Deyir, onu qırağa qoyun, ondan sonra biz baxarıq. İndi də gəlib çökürlər. Məhkəməsiz, heç bir məhkəmə yol olmadan elə öz başlarını çökürlər. Bu, Konstitusiya 4-cü bəndinə görə ümumiyyətlə düzgün deyil. Məhkəmə yolu ilə çökülmə, məhkəmə yolu ilə. Əgər mən razı deyiləmsə, mən məhkəmə yolu ilə çıxalmalıdır. Bunlar ona baxmırlar. Deyir, sərəncam var. Prezident deməyib ki, bizim evlərimizi gücünə, traktorun altında salıb çıxartım cəmatı. Ona görə biz o işlərdən narazıyıq. Baba evə rəfiqə. Buyurun. Dünənən icra hakimiyyətinin bütün üzvləri hamısı buradaydı. Günorta üstü dedilər ki, oradan hasarı uçurtdular, qonşunun hasarını uçurtdular. Gəldilər, dedilər ki, sizin hasarı uçurtmayacaq. Oğlum gəldi, burada dayandı, traktoru verdilər oğlumun qabağına. Belənsinə oğlumun elə bir üstünə tərəf getdi. Hasarımı uçurdurdular. Mən qol çəkməmişəm, mən icazə verməmişəm. Onlara kim səlahiyyət verib ki, mənim hasarımı icazəsiz gəlsinlər, uçursunlar? Nəyə görə? Nəyə görə? 6 sot torpağım var mənim. 4 uşaq yerləşdirməli. Mənim uşaqlarımın hamısının haqqını tapdalayırlar, vermirlər. 150 min mənə pul verirlər. 300 kvadrata 6 sot torpağa. O harada yazılıb? Mən 4 uşağı necə yerləşdirim? 150 minlən ev almaq olar? Olmaz. Mən də onlara müraciət elədim ki, mənim torpağımın haqqını vermirsən, vermə. Mənim 4 uşağımı yerləşdir. 4 evlə mənə təmin elə. Mənə hələ ələ salırlar məni ki, 4 ev istəyirsən. Bəs nə istəməliyəm mən? Mənim uşaqlarım 30 yaşında uşağım mənim hələ evləndirməmişəm evə görə. Nəyə görə? Nəyə görə mənim uşaqlarım çətinlik çəkməlidir?